Sərimiz davam edir əziz tamaşaçılarımız və biz növbəti bir mövzu ilə danışacağıq, qarşınızda olacağıq, həm söhbət olacağıq. Söhbət övladlığa götürülmənin qaydaları və şərtlərindən danışmaq istəyirik bu səhər sizə və bu mövzuda bizimlə həm söhbət olacaq, qonağımızı təqdim edək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Sabiri Qocayev, sabahınız xeyir olsun, sabah hoş gəlmişsiniz. Sabahınız xeyir. Sabir mən, biz əslində övladlığa götürmə prosedurlarından danışmaq istərdik. Birinci, bu günlər müraciət edənlər varmı və yaxud da müraciət edirlərsə, bu daha çox hansı yaş qrupunda olan uşaqların övladlığa götürülməsi məsələsi olur? Belə deyək, çox sağ olun, çox maraqlı bir mövzuya toxunursunuz. Yəni, son vaxtlar cəmiyyətin gündəmində olan bir məsələdir, insanların da maraqlandığı bir məsələlərdən biridir. Bildiyiniz kimi, 2018-ci ilin dekabr ayında, dekabrın 10-da Cənab Prezident tərəfindən bir fərman verilmişdir. Fərmanla övladlığa götürmə sahəsində, eləcə də valideynin himayəsindən məhrum olmuş uşaqların yerləşdirilməsi, uşaqların aparılması, onlara bu sahədə dövlət siyasətini, dövlət tənzimləsinin həyata keçirməsinə bağlı bir sıra funksiyalar və səlahiyyətlər Azərbaycan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə verilmişdir. Fərmanla bir çox tapışıqlar qoymuşdu. Ümumiyyətlə, hal-hazırda indiyə qədər qüvvədə olan, bu sahədə olan bir çox proseslərin dəyişdirilməsi, təkmilləşdirilməsi, yeniləşdirilməsi, çoxun vahid informasiya kommunikasiya texnologiyalarının verdiyi imkanlardan istifadə edərək əhali keyfiyyətli xidmətin göstərməsi ilə bağlı bir sıra tapışıqlar müəyyən olmuşdur. Və o tapışıqlardan birini qeyd edim ki, bildiyiniz kimi, müəssisələrdə olan valideyn himayəsindən məhrum olmuş uşaqlar bir neçə kateqoriya bölünür. Və daha çox insanlar, övladlığa uşaq götürməyən şəxslər 0-3 yaşında olan və sağlam olan uşaqları övladlığa götürürlər, hansılar ki, valideyn himayəsindən məhrum olurlar. Yəni, daha çox bu yaş qrupunu əhatə edir. Bu yaş qrupunu əhatə etməsinin səbəbi nədir? Bu xüsusilə də... İnsanlar övladlığa uşaq götürəndə Azərbaycanda olan bu reallıqdan irəli gələrək istəyirlər ki, yəni o uşaq artıq özünü dərk etmək yaşına çatdıqda onu öz valideynləri kimi qəbul etsin, öz valideynləri kimi tanısın və bu sahədə gələcəkdə və eləcəkdə çıxacaq problemlərin qarşısını öncədən almağa çalışırlar. Lakin bizim təcrübəmiz göstərir ki, bayaq qeyd etdiyim fərmanla bağlı olaraq, bildiyiniz kimi, Əmək Nazirliyində xüsusi bir işçi qrup fəaliyyət göstərir. İşçi qrup bu sahədə bir sıra QHT-lərlə, eləcə də hal-hazırda prosesdə, övladlığa götürmə prosesində və valideyn himayəsindən məhrum olan uşaqlarla bağlı proseslərdə iştirak edən dövlət qurumları ilə görüşlər keçirilmişdir. UNICEF ilə hal-hazırda məsləhətləşmələr aparmışdıq. Və bu sahədə, belə deyək də, beynəlxalq konsaltinq şirkəti McKinsey ilə bir yerdə dərin əməkdaşlıq etmişik. Onlar, belə deyək də, könüllü surətdə bu prosesdə iştirak ediblər. Buradan onlara da təşəkkürümüzü bildiririk. Yəni, beynəlxalq təcrübəni, müsbət təcrübələri araşdıraraq yeni bir Azərbaycanda model formalaşdırmağa çalışırıq. Yəni, bu modelin də mahiyyəti ondan ibarətdir ki, indiyə qədər Azərbaycanda dominantlıq təşkil edən övladlığa götürmədə yanaşma hansı ki necə idi, növbəyə dururdu insanlar və növbət çatdıqda gəlib uşaq seçib götürüb gedirdi. Belə bir yanaşma var. Yeni yanaşmanın, yeni modelin konsepsiyası ondan ibarət olacaq ki, biz hər bir uşaq üçün valideyni seçəcəyik. Yəni, valideynin uşaq seçməsi yox, prioriteti qoyacaq uşağın ən yaxşı maraqları üzərində. Burada da növbə var, yoxsa burada da bunu gözləmək məcburiyyətində qalırlar, yoxsa necə? Hal-hazırda, belə deyək ki, növbəlilik, bildiyiniz kimi, prosesdə 3 qurum iştirak edir. 3 yaşa qədər uşaqlar Səhiyyə Nazirliyi müəssisələrində yerləşdirilir, 3 yaşdan yuxarı Təhsil Nazirliyi müəssisələrində. Eləcə də xarici Azərbaycan vətəndaşı olmayan əcnəbilərin uşaq götürməsi ilə bağlı məsələlər ailə, qadın və uşaq məsələləri üzrə Dövlət Komitəsi tərəfindən həyata keçirilir. Bütün məsələlər artıq Əmək Naziri tərəfindən həyata keçiriləcək və bununla bağlı istənilən rəyin verilməsi, eləcə də qərarın verilməsi, məhkəmə sənədlərinin təqdim olunması və s. məsələlər Azərbaycan Respublikasının Əmək Naziri tərəfindən həyata keçiriləcəkdir. Sizin qeyd etdiyiniz o 3 yaş, hansı ki insanlar daha çox 3 yaşa qədər uşaqları götürür və 3 yaşdan bizim burada qarşımıza qoymuş məsələlərdən biri də bu 3 yaşdan yuxarı uşaqlar, hansı ki müəssisələrdə uzun müddət ilişib qalırlar. Onların da ailə mühitində tərbiyə olunması, onların da ailələrə verilməsi ilə bağlı olan əlavə dəstəkləyici tədbirlərin görülməsidir. Yəni, fərmanda qoymuş tapışıqlardan da biri budur ki, bu kimi uşaqların övladlığa verilməsi üçün dövlət tərəfindən əlavə dəstəkləyici, stimulaşdırıcı tədbirlər. Yəni, baxmaq ki, belə bir uşaqları götürmək üçün bəlkə əlavə bir dövlət müəyyən bir maliyyə vəsaitlərinə dəstək olacaq. Həmin ailəyə ümumi bir yanaşma ilə, ümumi bir konsepsiya ilə bir iş aparılacaq ki, o uşaqları götürməyə onları stimulaşdıraq. Sabir müəllim, gələk övladlığa götürmə prosesinin şərtlərinə. Bilirik ki, övladlığa götürmə prosesi yalnız məhkəmə qərarı ilə baş verir, bu mümkün olur. Və qanunvericilikdə övladlığa götürmə prosesinin şərtləri hansılardır? Övladlığa götürmə ilə bağlı, belə deyək də, mən olar ki, yeni bir proseslə bağlı danışaq. Çünki hal-hazırda yəqin ki, sizin də bir yaxın, tamaşaçıların da yəqin ki, bir çox üçün bu qaranlıq bir məsələdir.
hansı sənədlər lazımdır? Bəli. Hansı prosesdən keçməlidir, kimə müraciət etməlidir? Yəni, qaranlıq bir qutu kimidir. Çünki bizim özümüzün apardığımız müşahidələr bunu sübut edir. Belə deyək də, övladlığa uşaq götürmək üçün qanunvericiliklə müəyyən bir tələblər var. Hal-hazırda o tələblərin bir çoxunu dünyada mövcud olan təcrübədən yararlanaraq, eləcə də Azərbaycan reallıqlarına irəli gələrək dəyişdiririk. Yəni, ailə məcəlləsinə böyük bir dəyişikliklər paketi hazırlanmışdır o fərmandan irəli gələrək və yaxın bu günlərdə artıq aidiyyatı orqanlara təqdim olunur ki, razılaşdırmaq üçün. Yaxın günlərdə gözləyirik ki, biz onu hökumətə təqdim edəcəyik. Dəyişikliklər nədən ibarətdir? Dəyişikliklər ondan ibarətdir ki, artıq belə deyək də, heç vətəndaşlar övladlığa uşaq götürmək istəyən insanlar evində oturaraq bizim nazirlik tərəfindən yaradılmış portalda qeydiyyatdan keçəcəklər və o portalda qeydiyyatdan keçərək öz hüquqlarını dəyərləndirə biləcəklər ki, onların uşaq götürmək hüququ var, yoxdur. Hansı məlumatları çatmır, hansı məlumatları əldə etməlidir və yaxud ümumiyyətlə uşağı götürmək üçün ola bilər ki, hər hansı bir məhdudiyyət ola bilər, uşağı götürə bilməz. Məsəl üçün, orada qanunvericilikdə müəyyən xəstəliklər var ki, o xəstəlikləri olan şəxslər uşaq götürə bilməzlər indiki qanunvericilikdə. Ancaq yeni dəyişikliklərlə biz bu yanaşmanı eyni zamanda uşağı övladlığa verərkən onun yaşayacağı ünvanda digər şəxslər varsa, daimi yaşayırsa, qeydiyyatda olaraq və yaxud da qeydiyyatda olmadan həmin şəxslərin də xəstəliklərinin olub olmaması. Eləcə də müəyyən məhkumluq növləri var ki, əgər məhkumluğu varsa, həmin məhkumluqla ona övladlığa uşaq verilmir. Paralel olaraq yeni yanaşmada, yeni dəyişikliklərdə qoyulan əsas hədəflərdən də biri ümumiyyətlə ailənin gəlirlərinə baxılmasıdır. Nə dərəcədə onun gəlirləri var və bu uşaqla bağlı olan xərcləri nə dərəcədə qarşılaya bilər. Deməli, kompleks bir yanaşma ilə ailənin dəyərləndirməsi aparacaq. Təbii ki, bütün bu məlumatlar açıq şəkildə, şəffaf şəkildə veb saytda olacaq. Həmin veb sayt vasitəsilə insanlar belə deyək də, qeydiyyatdan keçəcəklər. Və qeydiyyatdan keçdikdən sonra artıq Əmək Nazirliyində xüsusi belə deyək də, komanda o hər bir uşaq götürmək istəyən, biz onları valideyn namizəd adlandırırıq. Hər bir valideyn namizədi də xüsusi belə deyək, fərdi qaydada iş aparılacaq. Onlar qoyulan tələblərdən biri olacaq ki, mütləq uşaqla müəyyən bir müddət müəssisədə vaxt keçirməlidir, müəyyən saatlar var orada və orada Nazirliyin əməkdaşları müşahidə edəcək onları. Təbii ki, hər vizitlə bağlı hesabat hazırlanacaq. Əgər bu müvəffəq başa vurularsa, yəni uşaqla həmin o valideyn namizəd arasında bir sinerji, bir ünsiyyət bir yaranarsa, artıq növbəti mərhələlər var, etaplar var, hansı ki təlimlərə cəlb olunacaq həmin şəxslər. Yəni, bütün bu kompleks bir tədbirləri həyata keçirəcəyik ki, yəni indiki hallarda belə bir fakt. Prosedur müddəti nə qədər olur? Gəlin bu sualı da verək, çünki bizim çox sayda tamaşaçılarımızın sualı var. Onları biz təqdim etmək istəyirik. Prosedur müddəti belə deyək də, yeni tələblərlə hardasa 40 saata yaxın, yəni uyğun olduğu təqdirdə valideyn o veb saytda qeydiyyatdan keçdikdən sonra uyğun olduğu təqdirdə 40 saata yaxın bir ay ərzində səhv verəmsə 40 saat yaxın müəssisədə uşaqla vaxt keçirtməlidir. Mən proseduru nəzərdə tuturam. Bilirəm, sizin müraciət etdikdən sonra, sizin bu sayta müraciət etdikdən sonra bir ay müddətində evlad sahibi ola biləcəklər. Bir ay müddətində deməyək, bir neçə ay müddətində evlad sahibi ola bilərlər. Çünki burada bizim qoyduğumuz məsələlərdən biri də budur. Yeni qanunvericiliyə qoyduğumuz məsələlərdən biri hal-hazırda o yoxdur. Ancaq bir çox dünya ölkələrində bu var. Uşaq övladlığa götürmədən öncə 3 ay müddətinə həmin ailədə müvəqqəti sınaq müddətinə yerləşdirilir. Və mütəmadi biz də nəzarət edəcəyik ona. Bəli. Sual yaranır ki, o sınaq müddətində hansı digər məqamlar ortaya çıxdıqda, müvəffəq belə deyək də, olmadıqda, uğurlu nəticə olmadıqda proses necə davam edir? Digər uşaqlarla biz, da belə sınaq keçirilir? Təbii, biz necədir? Bu, əvvəlcədən o başladığımız məsələ var, hansı ki o kriterlərlə yoxlanma məsələsi. Birinci, yenə deyirəm, qaydaq ilk başa, biz uşaq üçün valideyni seçəcəyik. Ola bilər bir uşaq üçün bir neçə valideyn uyğun gələ bilər. Çünki hər bir valideynin, belə deyək də, bir bal sistemi ilə bir dəyərləndirməsi aparılacaq. Təlimlərin nəticəsinə görə, o uşaqla keçirdiyi vaxta görə və müəyyən kriterlərə görə. Məsəl üçün, əgər evlidirsə, onlar və ən azı 3 il evlidirlərsə, bunlar əlavə bir bal əldə etmiş olacaqlar. Təbii ki, və uşağın kriterlərinə uyğun gəlirsə, ondan sonra 8 saat müəssisədə vaxt keçirəcək. Və 3 ay müddətində təlimlərə cəlb edildikdən sonra 3 ay müddətində uşaq sınaq müddətində onların evində yerləşdiriləcək. Yəni, bütün bu period ərzində biz maksimum məsələni elə qoyuruq ki, uşağa uyğunlaşma sinerji təmin olunsun. Və artıq o 3 aylıq sınaq müddətinin, belə deyək də, bir çox hissəsi keçdikdən sonra müddət başa çatmadan sənədlər məhkəmə təqdim olunacaq. Yəni, belə deyək də, bir neçə ay ərzində hər bir şey ideal getdiyi təqdirdə övladlığa uşaq götürmək. Gəlin səsli mesajlarımız var, onları təqdim edək, sualları tez cavab verək ki, buyurun. Salam, sabahınız xeyir. Bu xeyirxah məsələdə insanları maarifləndirdiyiniz üçün təşəkkür edirəm. Sumqayıtdan Fərzəliyeva Günel də danışaq.
Mən övladlığa götürmək üçün hansı sənədlər lazımdır? Onun haqqında məlumat verməyinizi xahiş edəcəkdim. Əvvəlcədən təşəkkür edirəm. Bu sənədlər bölməsinə biz toxuna bilərikmi bu dəqiqə, yoxsa hazırda? Bizsiniz, hal-hazırda, belə deyək də, Əmək Naziri bu işdə fərmanla bizim nazirə qoymuş vaxt var. İyunun 1-dən yeni sistemin tətbiqi. Ona görə tələsməyək deyirsiniz. Yox, tələsməyək dedikdə hal-hazırda mövcud prosedurla aidiyyəti orqanlara, məsəl üçün icra hakimiyyətlərinin qəyyumluq və himayə orqanlarına və yaxud da Səhiyyə Nazirliyinə və yaxud da Təhsil Nazirliyinə müraciət edirlərsə, indiyə qədər necədirsə elə davam edə bilərlər. İyunun 1-nə qədər bu proses davam edə bilər. Lakin iyunun 1-dən yeni bir proses olacaq. İyunun 1-dən tələb olunan sənədləri sadə bir qeydiyyatdan keçməklə vətəndaşlar saytdə görəcəklər hansı sənədlər tələb olunur. Lakin ümumən deyə bilərəm ki, yeni yanaşma ilə tələb olunan sənədlər nədir ki, həmin mənzildə hansı ki uşaq yaşayacaq verildikdən sonra həmin mənzildə olan insanların hər birinin ölkə üzrə müəyyən olmuş yaşayış minimumunu təmin edəcək qədər ailənin gəliri olmalıdır mütləq şəkildə. Eləcə də hər bir o ailədə yaşayan hər bir şəxsin razılığı olmalıdır. Çünki bir çox təcrübələr biz baxdıq ki, tək ər və arvadın razılığı kifayət etmir. Əgər o ailədə məsəl üçün böyük 10 yaşından yuxarı hər hansı bir qohum yaşayırsa, sonradan bu uşaq üçün risk faktorlarından biridir. Və 10 yaşından yuxarı yaşayan hər bir şəxsin xəstə olub olmaması ilə bağlı sənədlər var. İndi maksimum çalışacağız ki, biz bu bütün bu sənədləri elektron aidiyyatı qurumlardan alaq. Yəni vətəndaşlar kağız toplamasınlar. Bəli. Kağız formada hər hansı bir sənəd toplamasınlar. Çox asan bir formada. Daha bir tamaşaçımızın sualını təqdim edək. Sabahınız xeyir, Zərin Tək xanımdır danışan. Mənim Rusiyada qohumlarım yaşayır, özlərinin 4 evladları var. 2 uşaq da istəyirlər ki, evladlığa götürsünlər. Amma onlara deyiblər ki, bu uzun prosesdir. Bu proses təxmini nə qədər çəkər, onlara necə kömək eləmək mümkündür? Xahiş edərdim, bundan əlaqədar məlumat verəsiniz. Təşəkkür edirəm. 4 evlad sahibləridir, əlavə olaraq ikisini götürür. Nə gözəl, yəni, belə insanlarımız çox olsa, yəni müəssisələrdə olan uşaqların da sayı az olar. Yəni, heç bir məhdudiyyət yoxdur. Bu daha əlavə olaraq, əksinə bir müsbət bir haldır ki, yəni uşaq, belə deyək də, ailədə böyüyəcək, uşaqların çox olduğu bir ailədə böyüyəcək. Yəni, belə bir məhdudiyyət yoxdur. Sadəcə bir məqam ondan ibarət ki, yəqin ki, həmin şəxs Azərbaycan vətəndaşlığı varsa, bu daha rahatdır. Azərbaycan vətəndaşlığı deyilsə, çünki uşaqlar ilk növbədə Azərbaycan vətəndaşlarına verilməsi, qanunvericilikdə də belə bir tələb var ki, ilk növbədə Azərbaycan vətəndaşlarına övladlığa verilməsi nəzərdən keçirilir. Əgər bu mümkün olmadığı təqdirdə, əcnəbi şəxslərə verilməsi məsələsi nəzərdən keçirilir. Biz sizə dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun, minnətdarıq. Bu prosedurla bağlı çoxlu suallarımız var. Əslində, biz bu sualları haradasa vaxt məhdudiyyətimizdə var. Biz ayrıca olaraq yenidən dəvət etməyimizi təklif edirik ki, buradan bir daha gələrsiniz. Ətraflı şəkildə biz bu qanun prosedurlarında prosedurlar dəyişdikdən sonra... Bir qaynaq xətbanla təqdim edə bilərik. Bəli, çünki qaynaq zəng vurub sizə ətraflı şəkildə sualları ünvanlaya bilərlərmi? Hər hansı bir nömrə təqdim edirik. Bizim çağrı mərkəzimizə müraciət edə bilərlər. Lakin yenə də deyirəm, bu proses hələ ki Əmək Nazirliyində formalaşma ərəfəsindədir. Yeni sistemin qurulması ərəfəsindədir. Biz hal-hazırda ümumiyyətlə övladlığa vermək işində iştirak etmirik. Hər hansı bir sənədlərin hazırlanması, müraciətlərin qəbul edilməsinin işdə iştirak etmirik. Çünki iyunun 1-nəcən bizim qavamıza qonmuş tapışıq yeni sistemin qurulmasıdır. Yeni sistemin qurulması və biz hardasa yeni sistemdə bizi nələr gözləyir bu barədə danışdıq. Sizə dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun. Təşəkkür edirik.